Hər birinizi salamlayıram, əziz şagirdlər. Deməli, əziz şagirdlər, artıq gəldik, çıxdıq. Bu ilin son buraxılış videosuna. Sentyabrdan bəri çəkirəm, bu ilin son buraxılış videosunu çəkirəm. Bir də elə bir, inşallah buraxılış üçün sentyabrdan videolar çəkəcəm. Təbii ki, bundan sonra isə blok videoları çəkəcəm. Bloka aid suallar işləyəcək, dəstək məqsədli suallar olacaq. Bu günlərdə bir 5-6 maraqlı sual işləyəcəyik. Əziz şagirdlər, bu sual dönənlərə əslində izahım vermişdim. Sadəcə şagirdlər mənə göndərdilər ki, burada belə deyək, cavab alınmır, yəni başqa cavab olmalıdır. Mən bir daha dəqiq baxandan sonra səhvimi gördüm orada. Belə deyək, əslində gözləməzdim ki, buraxılış üçün belə məntiqi düşündürücü sual verirlər, amma veriblər. 2020 ümumiyyətlə yəni 2020-cinin buraxılış imtihanını verənlərə bir növ halal olsun. Çünki 2020-nin buraxılış suallarına fikir versəz, görərsiniz ki, bloka bərabər suallardır. Düşündürücü, məntiqi, çox gözəl suallardır. Bir dənə 2021-ci ilin, 21 yox, 22-nin, 21-nin də, 21-də elə bil bəziləri asan, bəziləri çətin düşmüşdü. 22 ümumiyyətlə asan düşmüşdü. Yəni 22-dəki uşaqların bəxti bir növ çəkib deyərdim. Bu illərdə, yəni 2023-də də 20-21 sual asan idi, 3-4 dənə sual çətin sual idi. Deməli, bu sualda səhvi nə deyiləmişdim? Bax, burada kitab məsələsidir, burada biraz fərqli olacaq. Yəni, hissə hovuzdan fərqli. Mənim fikrim qalıb hissə hovuz məsələsində, ona heç fikir verməmişəm, mənim səhvimdir. Amma fikir vermək lazımdır, əziz şagirdlər. Niyə görə? Bax, burada kitabı oxuyurlarsa, bunlar kitabı oxuyurlarsa, axı, birlikdə oxumaq söhbəti var da. Tutaq ki, birlikdə kitabı oxuyurlarsa, axı kitabın məntiqliyi hardadır bu sualın? Kitabın bir üzü var, bir də obisi üzü var. İndi əslində biraz necə? Yəni, kitabı bir səhifəsini oxumamış, obisi səhifəyə keçmək olmur axı. Yəni, bir növ onu gərək bir səhifəsini oxuyub obisi səhifəyə keçəndə aləm dəyərdə bir-birinə. Gərək biri bu birisi tərəfdən oxuya, biri başın bu yana əyə, biri başın bu yana əyə ki, biri buradan oxuya bilir. Çünki biri sürətli oxuyur, axı gördüyünüz kimi burada. Biri biraz zəif oxuyur. Sürətli oxuyan tutaq ki, bir dənə də kitabdır. Sürətli oxuyan tutaq ki, oxudu kitabı, yəni bir səhifəni. O birisi səhifəyə keçəndə bunu qatlamalıdır axı. Amma o birisi də bu zəif oxuyanda o həmin səhifəni oxuyur hələ. Elə bir o ortasına çatanda o birisi üçün bitirmiş olur. İndi nətər olsun, bu məcburdur ki, o sürətli oxuyan gözləsin ki, o zəif oxuyan bitirəndən sonra səhifəni ötürsün. Başa düşdü. Yəni, burada bir məntiqlik var. O məntiqlik orasıdır. Yəni, əslində, hissə hovuz kimi olsaydı, yəni bir iş görülsəydi, onda yazdığımız düz olardı. Burada isə biraz o problem var. Düz indi deyə bilərsiniz ki, məsələn, kitabı oxuyursa, biri səhifəsini tutsun, biri səhifənin bu birisi tərəfdən oxusun, o birisi tərəfdən, amma elə olmur da. Yəni, gərək ki, səhifəni ötürlə. Ona görə məsələdə mahiyyət nə olacaq? Zəif oxuyanın sürəti ilə gediləcək. Onsuz da sürətli oxuyan məcburdur ki, nə qədər sürətli oxusa da, gəlib səhifənin sonuna çatanda məcburdur ki, o zəif oxuyanı gözləməlidir ki, o zəif oxuyan gəlib çatsın və səhifə çevrilsin təzədən. Yenə eyni proseslər gedir. Ona görə burada sürətli oxuyanın bir rolu olmur. Zaman nəyə gedəcək burada? Zaman zəif oxuyanın sürəti ilə ölçüləcək. Ona görə biz burada zəif oxuyanın, belə deyək, zəif oxuyan şagird, yəni sürəti zəif olan hansıdır? Təbii ki, onu tapmaq üçün birinci şagird 20 dəqiqəyə 18 səhifə oxuyur. 18 səhifə. Yəni, belə deyək də, bunu lap götürmək olar. Bir səhifəni neçə dəqiqə oxuyur? Bir səhifəni x dəqiqə oxuyur. Onda burada nə baş verəcək? X bərabər olacaq 20/18. Yəni, bu bir səhifəni 20/18 dəqiqəyə oxuyur. Amma o birisi isə 30 dəqiqəyə 15 səhifə oxuyursa, deməli, bir səhifəni neçə dəqiqəyə oxuyur? Y dəqiqə. Onda bir dəqiqəyə nə qədər Y olacaq? 32. Deməli, bir səhifəni 2 dəqiqəyə oxuyur. Deməli, bu gec oxuyan budur da. Gec oxuyur. Yəni, bu bir səhifəni 2 dəqiqəyə oxuyur. Bu ikinci şagird. Amma birinci şagird bir səhifəni 20/18, bu bir tam neçə deməkdir? Yəni bir dəqiqə neçə saniyə oxuyur.
Yəni gec oxuyanla ölçəcəyimizə görə ikinci şagirddən işləyəcəyik. İndi ikinci şagird də 30 səhifəni neçə dəqiqə oxudu? 15 dəqiqə oxudu. Daha doğrusu 30 dəqiqəni, 30 dəqiqəni burada qarşılayır. 30 dəqiqəni 15, 30 dəqiqə 15 səhifə oxudu. 15 səhifə oxudu. Bəs yaxşı 210 səhifəni neçə dəqiqə oxuyar? X. Buradan da x nə olacaq? İndi x-ləri qarışdırmayım, bu ayrı x. Olacaq 30 vur 210 böl 15. Bu da nə qədər eləyir? 30, 15, 2, 420. Düz elədim də, hə. 420 dəqiqə. İndi saata çevirəndə 60-a bölürsüz. 420-ni 60-a böləndə 7 saat. Bax, məsələnin gizliyi buradadır. Mən orada ona diqqət etməmişdim. Üzürlü sayın. Amma siz belə şeylər eləməyin. Yəni, dedim ki, imtahandan əvvəl xəbəriniz olsun. Bax, belə bir maraqlı sual imiş. Həqiqdən gözəl sualdır. Bilməzdim ki, belə məntiqi sual sorarlar. Yəni, ona o dərəcədə fikir vermirdim. Buraxılış sualıdır. Sadə sual. Beyni sadə sual onu qəbul eləyir. Amma belə olmaz. Deməli, əziz şagirdlər, keçək növbəti suala. Bu da maraqlı sualdır. 2020-də düşən kompleks sualı. Buna bənzər də düşə bilər. Ümumiyyətlə, 2020-nin suallarını fikir verin. Bu illəri biraz ona bənzətmişdilər. Bir də əziz şagirdlər, yeni kanalımız yaxında açılacaqdır. İnşallah bir həftə 10 gün açılacaq. Ona kimi bu yeni kanalımıza abunə olun. Obis kanalı açılana kimi. Bir də blok, sürət və sınaq qrupları artıq açılmışdır. Bu nömrəyə yazıb qoşula bilərsiniz. Ətraflı məlumat əldə edə bilərsiniz. Baxın, yazıb ki, Z1 və Z2 kompleks ədədlərinin arqumentləri uyğun olaraq 12 və 78 olarsa bunun qiymətini tapın. Deməli, əziz şagirdlər, bax, Z1-in argumenti 12-dirsə, Z1-in argumenti 12-dirsə, Z1-in argumentin, bu artıq bilirəm ki, argument 12-dirsə bu birinci rübdədir. Yəni A-nın B-si ilə deyil, müsbətdir də bu argument, deməli birinci rübü əhatə edirsə, deməli bunlar müsbətdir. Və buradan məsələn Z1-in argumentini tapanda belə olacaq da tangens alfa fi bərabərdir B bölünsün A. Burada da fi'ni 12 dərəcə verib bunu tapdım tangens 12. Çünki argument 12-dir. Digərində də tangens fi D böl C olacaq. Bunu da verib də, yəni yazıb ki, argumentləri 12-nin 78-dir. İndi baxın. Bizdən bu hasili soruşur. Elə mən bunları çarpaz deyəndə bunları bir-birinə vursam, B böl A-nı D böl C-yə vursam, yəni bərabərliyin solunda, sağında bir-birinə vursam, diqqətlə fikir versəz görərsiz ki, elə bu B vur D bölünsün A vur C var, elə bunun əhatə edir də bu. Görürsünüz, yuxarıda BD, AC aşağıda. İndi bu tangens 78 də kotangens 12 deməkdir. Dediyi 90-a tam olan bucaqlar bərabər. Onda 1 eləyir də. Çünki tangens 12 bu kotangens 12 arqumentləri eynidirsə hasil bir gördünüz. Bu 2020-də nə qədər maraqlı düşündürücü suallar var. Bu 2021 birinci qrupdur. Ama düşə bilər sizin buraxılışınıza. Deyir ki, ikiyüzlü bucağın daxilində götürmüş nöqtədən, daxilində götürmüş A nöqtəsi, üzlərdən bərabər məsafə. Mən sizə həmişə demişəm ki, ikiyüzlü bucağı rahat olması üçün belə eləməyimiz daha rahatdır. Yəni, bu həmin AB ikiyüzlü bucağın bir üzü üzərində götürülmüş xətti, BC də ikiyüzlü bucağın digər üzündə götürülmüş xəttdir və daxilində götürmüş A nöqtəsi, deyir, daxildə A nöqtəsi götürübsə, indi mən burada A bunu yazmışam, bunu pozaq, buna D deyək. Daxildə A nöqtəsi götürülüb və görün nə yazıb. Daxildə götürmüş A nöqtəsi üzlərdən. Yəni üzlər dedik ki, bu BD ilə BC üzlərdir. Bu üzlərdən bərabər məsafədədirsə, bunlar eynidir. Bunlar bərabərdir. İndi yazıb ki, 200 bucağın tilindən 12 santimetr məsafədədir. Yəni bu AB nə qədərdir? AB 12-dir. Çünki tilindən 12 santimetr məsafədədir. Sonra da yazıb ki, A nöqtəsindən bu üzlərə çəkilmiş perpendikulyar. Baxın, A nöqtəsindən bu üzlərə çəkilmiş perpendikulyar arasında bucaq həmin bu A bucağıdır. Təbii ki, bu tən böləndir. Çünki bu A'dan D-yə qədər, A'dan B-C-yə qədər məsafələr bərabərdirsə, deməli bu tən böləndir. O tən bölənin xassəsi çıxır da buradan.
Onda bura 120 dərəcə 60, 60. Onda bura 30. 30 dərəcə bucaq qarşısından kat etdi. İpotenuzun yarısıdır. Bura 6, bura 6. Bizə deyir ki, A nöqtəsinin üzlərə qədər məsafə nə oldu? A nöqtəsindən üzlərə qədər məsafə oldu 6. Düşə bilər sizə. Bax, bu sual 2021 buraxılışında düşüb. Sizə də bu illəri, bu illər deyəndə sabahda, yəni 12 martda, deməli 5 martda trigonometrik funksiyalardan sadə düşmüşdü. Tənliklər biraz vaxt aparan olsa da trigonometrik funksiyalardan sadə düşmüşdü. Amma bu dəfə trigonometrik funksiyalardan məsələn buna bənzər suallar düşə bilər. İki qat arqument, yarım arqument olaraq fikir verin. Burada sinüs kvadrat 10'dur. Bunu müxtəlif cür edə bilərsiniz. Müxtəlif cür edə bilərsiniz. Necə? Məsələn, sinüs kvadrat 10'dur. Bu sinüs 10 dərəcə yoxdur. Sinüs 10 dərəcəni belə yaza bilərsiniz də. Sinüs 10 dərəcəni. Sinüs 2 vurulsun 5 dərəcə kimi yazıb və sinüs 2 alfanın açılış düsturuna görə 2 sinüs 5 kosinus 5 yaza bilərsiniz. Gördünüz? Onda sinüs kva ha. Bu sinüs 10'dur. Axı bunun kvadratı var yuxarısın. Onda olacaq 4 sinüs kvadrat 5 kosinus kvadrat 5 bölünsün aşağıda da 2 sinüs kvadrat 5 çıx kosinus 10. İndi burada bunlar getdi. 4 ilə də 2 getdi 2. Oldu. 2 kosinus kvadrat 5 çıxılsın kosinus 10. Burada kosinus 10'u da elə yazırsınız. Yəni 10'u 5'e salıram da mən. 10'u 5'e salıram. Yəni 10 dərəcəni azaldıram 5'e salıram. Kosinus 10 dərəcəni də 2 vur 5 dərəcə kimi yazanda. Yəni kosinus 2 alfanın düsturuna görə. 2 kosinus kvadrat 5 çıx 1 deyil bu. Onda gətirib burada kosinus 10'un yerində yazanda bu ifadəni. Olacaq minus 2 kosinus kvadrat 5. Çıx 1, o da mənfi mənfi edər, plus 1 olur. Onda bunlar getdi, oldu 1. Qurtardı, getdi. Yəni dərəcəni aşağı salan yaxşı bilin. Bu da düşmüşdü 2001 buraxılışda. Diqqətli olun, çox sadədir. Birinci növbədə fikir verirsiniz ki, tangens kvadratla kotangens kvadratı var burada. Deməli, bunu kvadrata qaldırmalısınız ki, kvadratı tapasınız. Kvadrata qaldıranda tangensin kvadratı tangens kvadrat x, plus kotangensin kvadratı kotangens kvadrat x. Bir de bunların bir-birinə hasılının iki misli də, müxtəsər vurma düsturları. Aydın məsələdir ki, bu deməli bu tangensindən kotangensin hasili 1'dir. Onda tangens kvadrat x plus kotangens kvadrat x nəyə bərabər oldu? 9'dan 2'den 7. Bu cəmi 7 tapdıq. Bəs ortada da sinusdan kosun hasilini bəs necə tapaq? Onun da gözəl yolu var. Tangensindən kotangensin cəmi 3 deyildi. Bu dəfə də açılışı yazıram. Tangensin açılışı sinus bölü kosinus. Kotangensin açılışı da kosinus x bölü sinus x. İndi buradan ortaq məxrəcə gətirsək, kosinus x vur sinus x da. Sinusu sinusa vuranda sinus kvadrat x, kosinusu kosinusa vuranda kosinus kvadrat x. Onda bu 1'dir. So da elə buradan 1 bölü sinus x kosinus x nə oldu? 3 oldu. Gətirib burada 1 bölü sinus x kosinus x bunun yerinə 3 yazıram. Tangens kvadratdan da kosinus kvadratın cəmi de 7'dir. 7 ilə 3-ün cəmi de 10 edir. Qurtardı getdi. Hər şəkildə bu da topluda var bu sualda. 2020-ci qrup. Baxın burada məntiqliyi hardadır? Birincisi sinus 20 ilə kosinus 70 bir-birini apardılar. İxtisar getdi. Niyə görə? Çevirmə düsturuna görə kosinus 70 elə sinus 20 deməkdir. Bir-birini 90'a tamamlanan bucaqlardır. 70'dən 20 cəmi 90'dır. Gördünüz mü? Yerdə görün nə qaldı? 3 kök 3 böl 2 bu heç də bu qalsın burada. Bu bir tərəfdə görün nə yazı qaldı? Tangens 15 bölünsün. 1 minus tam. Bu nəyin düsturudur sizcə? Bu ağlınıza bir şey gəlmir. Tangens 2 alfanın düsturu deyil bu. Tangens 2 alfanın düsturunda 2 tangens alfa böl 1 minus. Ha, bir dənə fərq odur ki, burasında surətdə 2 yoxdur. 2 yoxdur, 2-ni özünüz yaradın. 2-yə vurun, 2-yə bölün. 2-yə vurdum, böldüm və burası nə oldu artıq? Tangens 2 alfa. Bu yanda 3 kök 3 bölünsün 4. Burada oldu tangens 2 alfa, yəni tangens 2-ni də 15-ə, tangens 30-dur. Tangens 30 dərəcədə də kök 3 böl 3 alınır. 3 ile 3 getdi. Kök 3'ü kök 3'e vuranda 3 bölü 4. Su. Bax belə aziz şagirdler. Bax bu şəkildə. Deməli aziz şagirdler. Bu qədər. Bu suala da diqqətli olursunuz. Bax orada yəni suallarda biraz məntiqliyinə de fikir verin. Sağ olsun ki uşaqlar diqqətçil olur. Bəziləri görürəm. Əksəriyyəti diqqətçil olmasa da amma içlərində bəzi diqqətçil uşaqlar da çıxır. Sağ olsun onlar mənə bildirirlər. Hansısa xırda səhvlər olanda deyirlər mənə. Təşəkkürlər. Əziz şagirdlər, belə deyək, bu ilin son buraxılış videosu. Düzdür, sabah inşallah 12 martında izahımı verəcəm, amma yenə də
Belə izah, video izah kimi sonuncu izah. Kanala abunə olmaq yaddan çıxmasın. Növbəti buraxılışa dəstək videoları yenə sentyabrdan başlayacaq. Amma bundan sonra isə bloka aid dəstək, maraqlı suallar, qızıl qaydalar izahları paylaşılacaq. Sizə uğurlar arzulayıram. Sağ olun. Gələcək videolarda, izahlarda görüşənədək.